Nə qədər işin varsa hamısını gör, halallaş, borclarımı qaytar, bir həftədən sonra qayıdıb canımı alacam. Elə şey olur. Niyə olmur? Xeyr olmur. Çünki lağlağı etdiyiniz ölüm mələyi öz istəyinə görə deyil, Allahın əmrlərinə görə hərəkət edər. Nəhayət, birinizin ölümü çatdığı zaman mələklərimiz onun canını alar. Onlar öz işlərində heç bir nöqsana yol verməzlər. Onların əcəli gəlib çatdığı zaman nə bir an geri qalar, nə də irəli keçə bilərlər. O qədər getdilər şikayət edilər ki, o tərəfdə. İndi mənə bir dəfə göndərlər, aynəm get xəbərdarlıq elə. Bir dəfə göndərlər, get canını al. İşim artırmış da mənim ortada heç nə. Yenə zarafat və lağlağı ilə Allahın adına yalan uydurmaq. Allah'ın durusu. Allah'ın durusu. Həqiqətən 5-10 manata görə, ekranda qalmağa görə, sizi yaradıb bunca nemətlər bəxş edən Allahın dini ilə istehza etməyə dəyərmi? Kimin toyunda ana seygahı oxunmuyor? Adəmlə Həvvanın. Allahın peyğəmbərinə mi istehza edirsiniz? Teatral ada hansıdır? Shakespeare Allahı. Yenə Allahın ismini istehza mövzusu etmək. Hansı körpüdən maşın keçmir? Hansı? Sirat körpüsündən. Maşın bilmirəm, amma sən əmin ol, tövbə etməyib bu hal üzrə ölsən, sən 100% o körpünün üzərindən keçə bilməyəcəksin. Alimlərin bugünkü mövzumuz istehza ilə bağlı rəylərini araşdırsanız görəcəksiniz ki, istehzaya başı qarışıb lağ edənlər də orada olub buna səs çıxarmayan